Yen Azərbaycan partiyası Cəngərlı rayon təşkilatına keçirilən yığıncağa təşkilatın sədri, Assovet Müttəhis Respublikası Ali Məclisinin deputatı Fazil Abbasov asaraq, çıxış edib. Qeyd olunub ki, ölkə nəhsədə ikinci dəfə müstəqilliyini əldə etmiş xalqımız zəmiylikdən sonra 1993-cü ilin iyununda yenidən onu itirmək təhlükəsi ilə üzləşmişdi. O vaxt Azərbaycanın rəhbərliyindən sərəçsiz iqtidarın naşıbət səf siyaseti xalqa çox baha başa gəldi. Ölkənin sərvəti təalan edilir, siyasi və iqtisadi böhran günbə gün dərinləşir, siyasi proseslər idarəolmaz vəziyyətə alırdı. Belə bir vaxtda xalq Azərbaycan görkəmli oğlu Heydər Əliyev Naxçıvanla Bakıya dəvət etdi. Ulu öndər Heydər Əliyev Xalqın və Respublikanın hakim dairələrinin təzkikli tələbi və xahişi ilə 19 iyununa Bakıya gəldi və qısa vaxt ərzində Azərbaycan adına vətəndaş müharibəsinin qarşısını ala bildi. 1993-cü il iyunun 15-də Ulu öndər Heydər Əliyev Azərbaycan Respublikası Ali Şurasının sədri seçildi. Məhz ümumi liderimiz Heydər Əliyev müasir Azərbaycan dövlətinin varlığını qurdu. Xalqın xilasçılarına çevrilən Ulu öndər Heydər Əliyev Azərbaycan qarşısında tarixi bir missiyaya imza atdı. Yığıncaqda yenə Azərbaycan partiyası Cəngəli rayon təşkilatının qadınlar şurasının sədri Nasvan Məktəreb kəsi Ali Məclisinə diplomat Sevda Quliyeva, Qadınlar Şurasının üzvü Bəyim Cəfərova, yenə Azərbaycan Partiyası Cüngəli rayon təşkilatı Heydər Əliyev adına Gənclər Birliyinin sədri Etmat Məmmədov çıxış edərək qeyd edirlər ki, Ümumilli Liderin Azərbaycan adına gördüyü mülsesiz işlər onun tarixdə və yaddaşlarda əbədi yaşar etmişdir. Ulu öndər ardıcıl və məqsəd yönlü yorulmaq bilmədən göstərdiyi dövlətçilik və siyasi fəaliyyəti ilə müstəqil Azərbaycan dövlətinin banisi, xilasçısı və qurucusu olmaqla bərabər, həm də 20-ci əsrin dünya siyasətinə silinməz izlərini hər kədən tarixi şəxsiyyətdir. Sonda məktəblər ümumi lider Heydər Əliyevə həsr edilmiş şeirləri bədii qiraət ediblər. Sonda ulu öndərin həyat və fəaliyyəti ilə bağlı filmə baxış olunub və konsert proqramı təqdim edildi.